Salam dəyərli müəllimlər, xoş gəltdik hər birinizi. Miq imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün riyaziyyat fənnindən 15-ci sınağımız, model sınaq 15, 15 ilkin 14 sınaq kanalda yerləşdirilib. Baxmayanlar mütləq ardıcıl olaraq həmin sınaqları izləsinlər. E, bu sınaqlarda olan suallarımız şablon və standart suallardan fərqlənir. Yəni burada bəzi müəllimlərə suallar çətin gələ bilər, amma proqram daxilində olan suallardır. Yəni siz bunları da həll eləyəndən sonra imtahanda bir probleminiz qalmamalıdır. Təbii ki, bu suallar işində sertifikasiya məndənə bir az çətin gələ bilər. Sertifikasiya sınaqlarımız gördüyünüz kimi kanalda ayrı yerləşdirilir, mix sınaqlar ayrı yerləşdirilir. Amma sertifikasiyanı tutaq ki, müəllimlər yazır ki, çətin sual işləmək istəyirəm. Yəni bir az səviyyəsini çətin. O zaman bunları da rahatlıqla işləyə bilədir. Keçək suallarımızın izahına. Birinci sualımız müəllimlər yaş məsələsi ilə bağlı olan bir sualdır. Ailədə iki uşağın yaşları A və B, ata və ananın yaşları isə uyğun olaraq iki rəqəmli AB və b və a ədədləridir. Tamam. Bizdən atanın yaşı ananın yaşından uşaqlarının yaşları cəmi qədər böyükdür. Atanın 1 il sonrakı yaşını tap. Demək, atanın yaşı onda belə çıxır. AB-dir, ananın yaşı BA-dır, uşaqların yaşı A və B-dir. Bizdən məsələyə girişi hansı hissədən eləyəcəyik, müəllimə? Bu hissədən. Atanın yaşı, yəni AB, ananın yaşından, ananın da yaşı BA-dır. BA-dan uşaqlarının yaşları cəmi qədər böyükdür. Bu böyükdür. Onda mən uşaqların yaşları cəmidə nə qədərdir? A/B. Ananın yaşının üzərinə A/B gəl, gələcəyəm ki, mənim bərabərliyim ödənsin. Bir də təkrər eləyirəm. Atanın yaşı ananın yaşından, yəni B-dan uşaqların yaşları cəmi qədər böyükdür. Mən nə etdim? Ananın yaşının üzərinə uşaqların yaşları cəmini əlavə etdim. İndi buradan bunu bu yazılışı necəsə açıb həll eləməliyəm. Necə həll eləyəcəm? A B B A bu a b-nin ədədi mərtəbə toplananlarının cəmi şəklində yazacağam. 10a üstə gələk b bərabərdir b-ni yazacağam 10b üstə gələk a üstə gəlinsin a üstə gələk b. Ağalar bir tərəfə belərlər bir tərəfə. Burada 2a eləyir a ilə. Keçəndə bu bir tərəfə ondan çıxılır 8-ə qalır bərabərdir. b ilə bu tərəfə keçəndə gedir qalır burada nə qalır? 10b. Yəni bu b-nə də bu b keçir b gedir. Qalır 10b bu hər tərəfini məlimlər 2-yə böləndə 4-ə bərabərdir 5b. Bu yazılış bizdə fəllərlə demiş ki, 4-ə bərabərdir 5b-dirsə və a b-lər də burada bizdə rəqəm rolunda çıxış elir. Onda belə çıxır ki, bizim a 5-ə bərabərdir, b də 4-ə bərabərdir, bir-birinin tərsini. Yəni burada biz ancaq 4-ü 5-ə vuran da, burada da 5-i 4-ə vuran da bir bərabərliyimiz ödənilir. A bir də rəqəmlərdir. Onda belə çıxır ki, a = 5-ə, b də = 4. Məsələn, tutaq ki, burada 4x = 7y də bu özümlə bir nümunə yazdım. Burada x 7-yə bərabərdir, y 4-ə bərabərdir. İxtisar eləyirik və bu formada sonra bir-birinə tərsinə bərabər edib götürürük. İndi bizdən atanın yaşının 1 il sonraki halını soruşur. Atanın yaşı 54-dür. Çünki a b atanın yaşı idi. 54-ün üzərinə 1 gələndə müəllimlər elədi 55. Doğru cavabımız D variantı. Gəldik ikinci sualımız. İkinci sualımız iş məsələsi ilə bağlı olan bir sual nümunəsidir. İşləmə qabiliyyəti, bunu işləmə sürəti deyə bilər, yəni qabiliyyətidir. Eyni olan 12 nəfərdən ibarət işçi briqadası onlara tapşırılmış işi görməyə başlayır. Lakin hər günün sonunda işçilərdən 2 nəfər işdən imtina edərək işə gəlmir. Və iş 4 günün tamamında tərif verilir ki şovuz məsələsinin, yəni iş məsələsinin ilk baxışda çətin görsənən bir tipi kimi ola bilər, amma izahdan sonra həqiqətən də necə rahat olduğunu görəcəksiniz müəllimlər. Neçə günün tamamında iş təfirl verilir, 4 günün tamamında təfirl verilir. 1-ci gün, 2-ci gün, 3-cü gün, 4-cü gün. Neçə nəfər işçi başlayıb briqada olaraq? 12 nəfərlik. Hər günün sonunda 2 nəfər işdən çıxır. Onda 2-ci gün qalır 10 nəfər. 3-cü gün qalacaq 8 nəfər. 4-cü gün qalacaq 6 nəfər. Mən hər insanın bir insanın bir iş gördüyünü nəzərə alaraq, onda deyəcəm ki, 12 işçi 12 iş görür, 13 işçi 13 iş görür, 8 işçi 8, 8 iş görür, 6 işçi 6 iş görür. Bunları toplayaq, müəllimlər, bərabər elədik. Bunları toplayanda bərabər elədik 36. Demək bu mənim işimin miqdardır. İşin, bax belə yanaşın, bu məsələlərin hamısını bu tipli məsələlər bunla rahatlıqla həll edə bilərik. İndi 36 işin miqdardır. İndi həmin işin, yəni 36 işin 2 günə təhvil verilməsi üçün neçə əssi lazımdır? Onu da 36-nı böləcəksən 2-yə. Bərabər olacaq 18. Bu qədər sadə. Deseydi ki, həmin işin 3 günə təhvil verilməsi üçün neçə əssi lazımdır? 36-nı 3-ə bölərdik, mədənlər. Gəldik üçüncü sualımıza. Bildiyimiz tənlik qurmaqla məsələ həlldir. Sadəcə hansı hissədən giriş eləmək lazımdır? Bunu əldə etməli lazımdır. Baxaq, Səbnə Nərgizə dedi: "Əgər sən öz pulundan 70 manat versən mənə, mənim pulum səninkindən 3 dəfə çox olar." Nərgiz isə Səbnəyə dedi: "Əgər sən öz pulundan 70 manat mənə versən, ikimizin də eyni miqdarda pulu olar." İkisinin birlikdə neçə manat pulu var idi? Demək, biz ayrı-ayrılıqda bunların hər birinin pulunu tapacağıq, məlumdur, sonra da toplayacağıq. Kimlərdən söhbət gedir? Səbnədən söhbət gedir. Səbnə və Nərgiz. Bu məsələnin Giriş hissəsi baxın müəllimlər bu cümlədir. Əgər sən öz pulundan 75 manat mənə versən, ikimizin də eyni miqdarda pulu olar. Bu o deməkdir ki, mən sizə demişdim, əgər biriniz digərinə hansı məbləğdə pul verirsizsə, məsələn 5 manat versinsə pullarınız bərabərdirsə, bərabər olursa demək sizin pulunuz ondan o 5-in 2 qatı qədər çox olacaq. Müəllimlər onda bəzən çaşır burada nəgicə x e, səbni x üstə gəl, 75 yazır. Deyir ki, 75 çoxdur. Yox Onda Nərgizin pulu x isdi, deməli Səbinin pulu x + 150. Niyə 2 qatı qədər yazıram, çox yazıram? Çünki 75 manat verəndə Səbinin pulu 75 manat azalacaq, olacaq x + 75. Nərgizin pulu 75 manat artacaq, x + 75 olacaq. Bu hissəsi tamamdır. Demək bu məsələ mənə kömək elədi, birinci hissəyə giriş elədim. İndi sonra davam edirik. İndi Səbinə Nərgizə deyir. "Əgər sən öz pulundan 70 manat mənə versən, onda sən Nərgiz Səbinəyə 70 manat versə Nərgizim pulundan 70 manat çıxılacaq da. X - 70. O çıxdığımız 70 manat Səbinin pulunun üzərinə gələcək. X + 150-nin üzərinə 70 gələndə 220. Gəlsək, mənim pulu sənin pulundan 3 dəfə çox olar. Bunun səbinə deyir. Yəni Səbininin pulu Nərgizin pulundan 3 dəfə çox olar. Mən bərabərlik yazıram. Demişik ki, bərabərlik yazanda hər zaman az tərəfi vuracağıq, az tərəfin üzərinə gələcək onda 3 dəfə çoxdursa mən 3-ü hansına vuracam? Aza vuracam ki, bəriyə bərabər eləsə. İndi bu tənliyimizi həll eləsək, 3x - 3 dəfə 70 210 = x + 220. Burdan bu tənliyimizi həll eləsək, x keçir bu bir tərəfə qalır 2x = 210-la 220-ni toplandı elədi 430. x də bərabərdir 215. x-i bərabərdir biz 215 tapdıq. 215 min puludur. Nərgizim puludur. Üzərinə də 150 gələndə müəllimlər, 150 gələndə eləyir 365. Bu da Səbinənin puludur. Bizdən bunların bir yerdə pulunu soruşur. 365 + 215 365-in üzərinə 215-i gələndə nə məbləğə gedir? 580. <coughs> Doğru cavab elədir. E variantı. Baxırıq 4-cü sualı şəkildə A B C düz xətləri, baxın, bu bizim A e, yox, bu isə A düz xəttimiz budur. Bu D düz xəttidir. Baxın, A düz xətti budur. Sonra e, B düz xəttidir. B düz xətti budur. Sonra C düz xəttidir. C düz xətti burada qeyd olunub budur. Və bu da D düz xəttidir. Və kəsişmə nöqtələri A nöqtəsinin kəsişməsi, B nöqtəsi, C nöqtəsi, D nöqtəsi, E nöqtəsi və çəchmə nöqtələri göstərir. Bu əsasən ən çox neçə şuə saymaq olar. Bu tipli suallarda da müəllimlər adətən çətinlik çəkir. Əvvəlcə gəlin biz şuanın sayını necə tapılır. Ona fikir verək. Tutaq ki, bu bizim bir düz xəttimizdir. Bunun üzərində A, B, C nöqtələri qeyd olunub. Əgər müəllimə düz xətt düzərində n sayda nöqtə varsa, 2n sayda nöqtə, nöqtə. 2N sayda 2N sayda şu ol. Bunu bu formada yazdık. Yəni düz xətt üzərində 3 nöqtə varsa 3 vurulsun 2 sayda şu olacaq. İndi burada düz xəttin üzərində 3 nöqtə var. A, B, C nöqtələri. Və şu ol da bilir ki, başlanğıcı var, müəllimlər, sonu yoxdur. Onda burada hər nöqtədən, hər nöqtədən 2 dənə şuol çıxar. Məsələn, A nöqtəsinə bu tərəfə çıxıram, bu tərəfə çıxıram. Bir həftəsinə bu tərəf sağa, sola. Bu qaydadır. İndi bunu əsasən biz burada tətbiq edəcəyik. Bax maraqlı ki, indi məsələn tutaq ki, lapdet düz xəttindən başlayaq. D düz xətti belə verililib. D düz xətti belə verilsə, D düz xəttinin üzərində neçə nöqtə var? 1, 2, 3. Eyni məntiqdir. 3 nöqtə varsa, neçə şoğ olacaq? 3 vurulsun 2 bərabər 6. Demək 6 dənə bax bu əyri olan düz xəttin üzərində olan şoğad. Bunu bildik. D düz xəttinə baxdıq. Gəlin C düz xəttinə baxaq. C düz xəttinin üzərində neçə nöqtə var? 1, 2 3. 3 nöqtə varsa, burada da yenə 3 vurulsun 2 bərabər 6. Demək 6 buradır, 6 da bura. 6 ilə 6 12 elədi. İndi qaldıq düz olan xətlər. Baxın. Elə bil bir addı xəttim üzərində B nöqtəsi var, D nöqtəsi var. B nöqtəsi ilə D nöqtəsi 2 dənə nöqtə olduğundan 2n sayıd olacaq. 2n sayıd da 4 eləcək. Onda bura da elədi 4. İndi indi Eyni zamanda da B düz xətti, müəllimə, A nöqtəsi var, E nöqtəsi var. Bax bunun üzərində. Elə bir kənarda bunu çəkirəm. Baba, elə tutdaq ki, A nöqtəsi var, burada da E nöqtəsi var. Burada neçə şoğ alınır, müəllimə? 2 nöqtə varsa 4 dənə şoğa var. 4 dənə də burdadır. Bizdən ümumi cəmi soruşduğuna görə 6 + 6 + 4 + 4 = 20. Doğru cavab elədir. D variantı. 6-cı 5-ci sualımıza baxırıq, müəllimə. 5-ci sualımız qayıq məsələsindən, kater məsələsindən bağlıdır, amma burada ifadə formasında verilib. Motorlu qayığın çayın axını ilə sürəti ada 1 kilometr bölünsün saat. Axının əksinə sürəti 2a da 1 kilometr bölünsün saatdır. Çayın sürətini tapın. Ümumiyyətlə çayımızdır və bunun üzərindəki katerdir. Bilirik ki və ya motorlu qayıqdır fərq yoxdur. Axın ilə olanda sürətlər toplanacaq. İndi burda yazıram Ktir, lap qayığın baş hərfinə yazaq. Qayıq + çay = 1/a. Axın ilə gedən sürətin cəmidir. Tamam, müəllimər. İndi axının əksinə 2a/1. Axın əksinə deməkdir ki, Kten ox istiqaməti bu tərəfdə, bu da bu tərəfdə. Yəni küləyə qarşı gedirik də, belə deyək. O zaman olacaq qayıq - çay = 1/2a. İndi bunu biz tərəf-tərəfə toplayıb də həll edə bilərik və s. və elə xır. Amma mən sizə Kater məsələsində təkrar-təkrar vurğulamışam ki, əgər axın ilə və axına qarşı sürət verilibsə, topla böl 2-yə Katerin sürətini tapırıq. Kater - böl 2-yə bərabərdir çayın sürətini tapmış oluruq. İndi burada biz sadəcə olaraq çayın sürətini məndən soruşduğundan a da 1-dən, yəni 1 bölünsün addan çıxacağıq 1 bölünsün 2a-nı. Bu da bərabərdir. 2a-nı a-ya böləndə burada qalır 2a, a-ya böləndə qalır burada 2 - çıxılsın, burada da nə qədə qalır? 1. Bu deyədir 2a / 1. 2a / 1. Amma bizim işimiz bununla bitmir. Sonra 2-yə bölmək də var axı. Müəllimlər 2a / biri də böləndə 2-yə tərsini vuracaqsan. 2a da 1 vurulsun 2də 1. Bu da bərabər 4a da 1. Belə bir cavab artıq da var, belə bir cavab var B variantında. Çətin sual idimi? Yox müəllimər, sadəcə diqqətli olmaq lazım idi. Yəni K terməsəsində bunu bilin. Bu qızıl qaydamızdır. Axın ilə olan sürət və axına qarşı olan sürət və verilibsə bizə toplayıb 2-yə böləndə K-nin sürətini çıxıb 2-yə böləndə çayın sürətini tapmış oluruq. Baxıraq müəllimlər, növbəti sualımıza, növbəti sualımız 6-cı sual. Sinifdə 21 oğlan, 9 qız var. Hər 5 dəqiqədən bir sinifdən 2 oğlan çıxır və 1 yeni qız gəlir. Oğlanların sayı qızların sayına bərabər olan anda sinifdə neçə şagird olacaq? Baxaq müəllimlər, 21 oğlan var, 9 qız var. Hər 5 dəqiqə, bu 5 dəqiqə sizi çaşdırmasın, burada bir önəmdəşmür, bu 5 dəqiqədən də ola bilər, 4 dəqiqədən də ola bilər. Yəni müəyyən bir period deyək, müəyyən bir dövrdən sonra olur ee 2 oğlan çıxır və bir yeni qız gəlir. İndi neçə dəfə belə 2 oğlan çıxacaq? Bax, neçə periodda, neçə etapda? Bunu bilmək lazımdır. Məsələn, 4 dəfə 2 oğlan çıxacaqsa, 4 dəfə 2 x 8 çıxacaq. Məsələn, 3 dəfə, 3 dənə 5 dəqiqədən bir 2 oğlan çıxır, onda deyə bilərsən ki, 3-ü 2-yə vuraraq. Amı indi biz bu məsələ üçün onu bilmirik. Deyə nə qəbul edəcəyük periodun sayını x qəbul edəcək. O zaman ee x dəfədə 2x qədər oğlan çıxacaq və çıxdığına görə azalma olacaq qızların üzərinə isə əlavə olunur. Bir yeni qız gəlir. İndi məsələn 5 dəfə olsa 5 dəfə 1 5 5 qız gələcək. 6 dəfə olsa 6 qız. İndi biz bilmədiyimizə görə x qədər olacax üstə gələcək x. Yəni x-i belə deyək 1-ə vurur. Tamam. Və bu olanda bərabər yazacağıq. Çünki deyir oğlanların sayı qızların sayına bərabər olan andır. X qədədi, tutaq ki x dəfə 2 oğlan çıxacaq, x dəfə 1 qız çıxacaq. Sayı ona görə buna vurduq. Bu sadə tənliyi həll eləsək bərabərlik də nəyə görə yazdık? bərabər olan adı dediyinə görə. Keçir e, demək alınır burada 3x = 12-yə x də bərabər 4 aldıq. Bu 4-ü bərabərliyin sol tərəfində də sağ tərəfində də yerinə yazaq. 13 bura eləyir, 13 də bura eləyir. Bizdə sinifdə neçə şagird olacağı deyir. 2 vuruşun 13 bu da bərabər elədi 26-ya. Doğru cavab D variantıdır. Sonra müəllimlər baxıraq 7-ci sualımıza. Yedinci sualımız üçbucaqla bağlı olan bir sual nümunəsidir. Üçbucağın kör bucağından qalan iki bucağın cəmini çıxsaq fərq 10 olar. Kör bucağı üç bucaq bir bucağı kör bucaq olan üç bucağa deyilir. Yəni baxın, bu formada olan bir üçbucaqdır. Bu onun kör bucağıdır. İndi biz də tutaq ki, bu bucağı biz A, buranı B, buranı C-nin işarə eləsək, bizə deyir ki, kör bucağından, yəni A bucağından Digər iki bucağın cəmini çıxsaq, b + c = 10 dərəcə. Bunu bildik. Amma bunu belə yazmaq mənə nə sə vermir. Maksimum bunu mən bu formada yaza bilərəm, amma çıxılsın b - c = 10 dərəcə. Bunu da necə yazdım? Möhtərzənin mənfisini vurdum, başa düşdünüz? Tamam. Bundan əlavə olaraq biz burada nə isə bilirik. Üçbucaqla bağlı bilirik ki, üçbucağın daxili bucaqlarının cəmi nəyə bərabərdir, müəllimlər? Üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcə bərabərdir. Burda da yaza bilərik ki, a + b + c = 180 dərəcə. İndi bunlar tərəf-tərəfə toplasaq, b-lər gedər, c-lər gedər, müəllimlər, 2a = 190 dərəcə. a da bərabər 190-ı 2-yə böləndə 95 dərəcə. Doğru cavab. Məndən deyil, çorbucağı tapın, çorbucaq abonent. Sadəcə olaraq burda bu verilənləri düzəliş olaraq köçürdürük, sonra düzbucağın daxili bucaqlarının cəmini bilib üzərinə tətbiq eləyirik. Növbəti sual və gəlir müəllimlər, maraqlı suallardan biridir. 20 26 ardıcıl cüt natural ədəd verilmişdir. Bu ədədlərdən hər hansı ikisinin fərqi ən çox neçə olar? Bu onda belə çıxır ki, fərqin ən çox olması üçün birinci ədəddən ən sonuncu ədədi bir-birinə bi çıxacağıq da. Bəs müəllim, mən burada birinci ədədi bilmirəm, sonuncu ədədi bilmirəm, hardan bilin bu onların fərqi neçə eləyir? Bizim bu, o maraqlı deyil. Bizə burada qaydanı bilmək maraqlı. Məlimlər, həmişə 20 artı ardıcıl cüt olsun, ardıcıl tək olsun və 26 sadəcə ədəd olsun. Biz bunun həmişə birini x götürsək, birinci ədədimiz x olanda artıq bir ədəd götürmüşəm. Cəyə neçə ədəd qalı? 25 ədəd. Bəs ardıcıl cüt ədədlər neçə neçə artır? 2-ci artır. Onda axırıncı da olacaq x + 50. Bir də təkrar edirəm. Birinci ədədimiz x-dirsə, axırıncı ədədimiz x + 50-dir. İndi müəllimlər Məsələn mən sualı sənə başqa cür verirəm. Deyirəm ki, tutaq ki, 34 ardıcıl cüt ədəd. 34 ardıcıl cüt ədəd. Bu tək ədəd üstündə keçərlidir. 34 ardıcıl tək ədədin cüt ədədin birincisi hansıdır, sonuncusu hansıdır? Birincisini biz x qəbul eləsək, dəyərli müəllimlər, onda geriyə artıq ədədin pirini yazmısan. Geriyə neçə ədəd qalıb? 33 dənə. Və 2a 2 kartlığına görə x + 33-ü 2-yə vuracaqsan 66. Həmişə bax bu qaydamız belə gedir. Demək, bir neçə sayı dədədlər verilir. Həmişə birincisi yazılıbsa, demək geriyə 25 ədəd qalır. Və sonuncu ədəd birinci ədəddən 50 vahid çoxdur. Hardan aldıq 50-ni? Bu 25-i vurduq 2-yə. Çünki artıcı, yəni belə deyək də x üstə gələk 2 vurulsu 25. Bax, məntiq budur, müəllimə. İndi bu da bundan nə qədər çoxdur deyirsə, x də gələcək elə 50, 50 vahid çox olacaq. x üstə gələ 50 x-dən nə qədər çox dəyəli? Bax bu qaydanı bir yerə yazın. Ən azı digərlər, məsələn, ola bilər digər sualları bilirdiz. Bunu da bilməyə ola bilər, yəni, normaldır. Digər izahlarımızı da vermişik. Sadəcə bilmirdinsə də bax bu sualı burdan öyrəndiniz. Həmişə birinci ədədimizi, ardıcıl-cüt, ardıcıl-tək olanda birinci ədədi x götürəndə O biri məsələn ardıcıl desəydi, məsəl onda sadəcə ardıcıl cüt yox, tək, e, cüt və tək desə, sadəcə 26 ardıcıl ədəd desə, birinci x isə o biri nə olardı? O biri də olardı mənimə x + 25. Yəni sonuncu ədəd 1-ci də 25 vahid çox olar. Amma burada cüt və tək dediyinə görə 2-yə vururuq. Sonra baxırıq 9-cu sualımıza. 9-cu sualımız: Bir cüt nəhriz zəri atılır. Düşən hallar cəminin 7-dən böyük, 10-dan ondan isə kiçik olması ehtimalını tapın. Biz sadəcə məsəl görmüşük 7 cəmi 7 olması, cəmi 10 olması. İndi burada 7-dən böyük, 10-dan kiçikdir. Onda belə çıxır ki, bizdə mən onu bir-bir saymaqda nə ola bilər, çaşma çaşmayın deyə belə deyirəm ki, 7-dən böyük, 10-dan kiçik deyirsə, demək müəllimlər, burada 8 və 9 olmalıdır da. 7 ola bilməz, 10 ola bilməz. Ortada qalır 8 və 9. Onda biz birinci 8 halını dəyərləndiririk. 8 halını dəyərləndiririk. 8 cəmi 8 olması hadisə hansıdır? Demək 2 6 3 5 4 4 5 3 təkrarlarda nəzərə alınır 6 2 Bu cəmi 8 olmaz 1 2 3 4 5 5 dənə burdadır Bəs cəmin 9 olması başlayaq nə ilə? 1-dən başlaya bilmirik, 2-dən başlaya bilmirik. Çünki 2-nin üzərinə 7 gəlsək 9 elirik. Zərin üzərində də xallar 1-dən 6-ya qədərdir. Məcburuq necəsini yazacaq müəllimər? 3^6, sonra 4^5, 5^4, 6^3. Burda neçə halımız var? 4 dənə. 5 burda, 4 burda. Demək bizdə əlverişli halların sayı cəm olaraq neçədir? 9. Bəs 2 dənə zərdən, yəni bir də bir cüt nəzərdə, iki zəhrdən danışırıq. İki zəhrdən danışırıqsa bütün bizim bütün hallarımız nəyə bərabər olur, müəllimlər? Bütün hallarımız 36-da 9. 36də 9. Bunu ixtisar eləyib 1/4 kimi yaza bilərik. Hər tərəfini 4-ə bölüb 9-a bölüb daha doğrusu cavab elədi A variantı. Bu da bizim 9-cu sualımız idi. 10-cu suala baxırıq. 10-cu sualımız e-ə məhkəmə ilə bağlı olan bir sualdır. Üç müxtəlif sadə ədədin ədədi ortası 14-dür. Bu ədədlərdən ən böyüyü maksimum neçə ola bilər? Dəfələrlə bunu aid biz sınaq işləmişik, sual işləmişik. Bu sualın mahiyyəti o demək idi ki, bu ədədlərdən ən böyüyün çox neçə olar? Biz nə demişik? Bu ədədlərdən ən böyük dəyirsə, biz digərlərini uyğun şərtlər daxilində ən kiçiyi götürəcəyik. Amma bizə bu daha çox ədədlərin cəmi formasında verilib ki, üç ədədin cəmi bu qədərdir. İndi bizə də dörd tanə verib, demək biz cəmi tapa bilərik də. Neçə dənə ədəddən söhbət gedir? 3 dənə. Ədədin ortası nəyə bərabərdir? 14-ə. Bəs o zaman bunların cəmi nəyə bərabər olacaq? 14-ü vuraram 3-ə bərabər eləyər 42. 3 ədəd götürürük 1 2 3. Cəm bərabərdir 42-yə. Mən demişdim ki, uyğun şərtlər daxilində digərlərini ən kiçik götürəcəyik. Uyğun şərt dediyimiz hansılardı? Müxtəlif olmalıdır, 3 dənə olmalıdır və sadə olmalıdır. Ən kiçik sadə ədədimiz 2-dir. Çaşıb 1 bir götürməyin, 1 nə sadə, nə mürəkkəb ədəddir. Müxtəlif deməsə digərini 2 də götürə bilərdi. Amma müxtəlifliyinə görə digərini 3 götürərik. + gəlsin. Bura da yazıram + x. Buradan da 23-dən 5, 42-dən də 5-ə çıxanda qalır 37. Tapdığımız 37-nin özü də sadədimi? Bəli, sadədir. Doğru cavab elədir C variantı. Bu qədər müəllimlər. Kanalı abunə olub paylaşmağı unutmayın. Hər birinizə qarşıdan gələn imtahanlarda uğurlar arzuluyuram. İmtahana qədər də min təzəm olaraq dəstək xarakterli izahlarımız, sınaqlarımız, videolarımız olacaq. Hər biriniz kanala abunə olun ki, həmin videolar paylaşılanda sizə bildiriş gəlsin. Sağ olun müəllimlər, inşallah növbəti dərsdə görüşərik, hələlik.